Mən aldım Abdullayev Rahmatullah. Mən datanı video montaj kursunda okuyurdum. Mən 11 yaşım. Mən video montajını tərləşmə səbəb toy üçün YouTube-un videolarını montaja düşürüm. Yəni tərlədim, video montajını tərlədim. Data video montaj kursunu YouTube-dan görüb qızıq qalmaz. Başda gəlmə də Ürgənç günədir. Kəyinki Ürgənç getdim. Şu axaca Premiere Pro'da sturumda işləşdim. Kəyin kameralarda video arasında çürüşdüm Ürgəndəyim. Gələcəkdə mən video montajçı olamam. Mənim arzuyum datada dərs verir.